Bağışlayan ve mehriban Allah'ın adıyla. Salam hörmətli tamaşaçılar. Global TV'nin efirində Allaha Doğru programında hər birinizi xoş gördük. Allah Ta'ala insanı daim ünsiyyət qurmağa meyil edən bir varlıq kimi yaratmışdır. Ona görə də hər kəs fitrətindən gələn bu ehtiyacı ödəmək üçün cəmiyyət arasında əlaqə qurur və eyni dünya görüşünə malik olduğu və eyni əqidəni bölüşdüyü insanlarla dostluq və yoldaşlıq etməyə başlayır. Dostların insan üzərində təsiri danılmazdır. Bugünkü mövzumuz İslamda dostluq və yoldaşlıq. Qonağımız isə ilahiyyatçı Hacı Mütəllim Əliyevdir. Salam Hacı, xoş gördük sizi. Əleykum salam, təşəkkür edirik. Dəvətimizi qəbul edib gəldiyiniz üçün. Allah razı olsun, Allah sizləri müvəffəq eləsin. Sağ olun Hacı. Bugünkü mövzumuz dostluqdur. İslamda dostluq və yoldaşlıq deyəndə nə nəzərdə tutulur? Dostluqda olan xüsusiyyətlər nələrdir? Bismillahirrahmanirrahim. Ümumiyyətlə, insanlar bir-birinlə ünsiyyət qurma vasitəsilə, müəyyən vasitələrlə dost olurlar, yoldaş olurlar. Dostluğun meyarı nədir? Yəni, səbəb nələr olur ki, insanlar bir-birinlə dost olurlar? Ümumiyyətlə, insanların bir-birinlə dost olmasına səbəb olan şeylərdən bir neçəsi var ki, onlardan biri insanların bir-birindən xasiyyətlərinin, xüsusiyyətlərinin uyğunlaşmasıdır. Maddi şeylər ola bilər ki, onun əsasında dostluq qurulsun. Mənəvi şeylər ola bilər ki, bunun əsasında dostluq qurulsun. Ümumiyyətlə, hər bir insanın yaradılış aləmində ki, Allah bu cür yaradıb, insanın fitrətinin öz istəkləri var. Fitrətin gözəlliyi olan meyli var, istəyi var. İnsan fitrətinə varsa, fitrət hər zaman insanı haqqa tərəf çağırır, gözəlliyə tərəf çağırır. İnsan əgər fitrətinin səsinə qulaq asarsa, fitrətinin istəyinə qulaq asarsa, o axta fitrətində olan şeyləri axtardığını bəzən özündə tapar və bəzən özündə tapmasa da digər şəxslərdə taparsa, insan həmin şəxslərə meyl eləyər. Gözəl xasiyyətli insan taparsa, gözəl keyfiyyətlərə məxsus insan taparsa, gözəl xüsusiyyətlərə malik insan taparsa, gözəl rəftara malik insan taparsa, həmin şəxslərə doğru meyl eləyər onlarla, dostluq eləyər, yoldaşlıq eləyər və digər tərəfi də bundan ibarətdir ki, bəzən insanın nəfsi istəkləri var, nəfsin tələbləri var. Bəzən də insanlar öz nəfsinin istəklərini bəzi şəxslərdə tapdığına görə həmin şəxslərdən dostluq eləyər. Biz onda buradan belə bir nəticə əldə eləyə bilərik ki, ümumiyyətlə fitrətin göstərişi ilə, tələbi ilə, istəyi ilə qurulan dostluqlar əbədi olar. Amma nəfsin istəyinlə qurulan dostluqlar təbiidir ki, müvəqqəti olar. Bu xüsusiyyətlərdə hər bir insan özünün xasiyyətinə uyğun şəxslərlə dostluq eləyir. Bu, yaxşı mənada da ola bilər, müsbət mənada da ola bilər, mənfi mənada da ola bilər ki, o bizdə bir el deyimi var ki, dostluğu göstər deyim kimsə. Həmin insanlara meyil eləyərlər. İnsanların bu dostluğu say baxımından çoxluq da təşkil eləyə bilər, azlıq da təşkil eləyə bilər. Təbiidir ki, istər fitrətin tələbinə uyğun, istər nəfsin tələbinə uyğun, əgər dostluq qurularsa, təbiidir ki, tam istədiyi şəkildə qarşı tərəfdən bunu ala bilməyəcək. Niyə görə? Çünki hər bir insanda bir eyb var, bir nöqsan var, dostluqların da arasında belə olur. Amma ümumi baxımdan, yəni təcrübə baxımından və gördüklərimiz də budur ki, müşahidə elədiklərimiz də budur ki, hər kəs öz istəyinə, nəfsinə və yaxud xasiyyətinə uyğun insanlarla ünsiyyətdə olur, dostluq və yoldaşlıq eləyir. Bir dəstə insan, abid insanlar bir şəhərə daxil olmaq istəyirlər. Bunların arasında bir müdrik şəxs də olur. Bunlar şəhərə daxil gəlib çatanda qədim dövrdür. Şəhərə daxil olmaq istəyəndə sübh vaxtı olur.
Müdrik insan bunları saxlayır. Deyir ki, qoy şəhərdən bir nəfər çıxsın, biz bu şəhərin əhalisinin bir xasiyyətini öyrənək, ondan sonra daxil olaq şəhərə. Çünki bəlkə bunlar canidirlər, bəlkə adam öldürəndirlər falan. Daxil olaraq bizə də zərər ziyan yetirərlər. Gözləyirlər, bir nəfər şəhərdən çıxır, soruşurlar ki, bu şəhərdə qonaq edin. Deyir, bəli, mən bu şəhərə qonaq gəlmişdim. Soruşurlar bu şəxsdən ki, bu şəhərin əhalisi nə cür insanlardır, nə işlə məşğuldurlar. Həmin şəxs də cavab verir ki, bu şəhərin cəmatı ancaq içki içəndirlər, şərab xordurlar, səhərdən axşama qədər, axşamdan səhərə qədər elə bu işlə məşğuldurlar. Sağollaşır, gedir. Deyirlər ki, müdrik şəxsə ki, onda biz daxil olmayaq da şəhərə, deyir, yox, gözləyim. Biraz da gözləyirlər, bir nəfər çıxır şəhərdən, deyir, mən də burada qonaq idim. Soruşurlar, necə idi bu şəhərin əhalisi? Bu da cavab verir ki, bu şəhərin əhalisi qumarbazdırlar. Bütün günü qumar oynayırlar, bir-birlərini aldadırlar, öldürürlər, nə bilim aralarında dava düşür falan. Bunu da yola salırlar, gedir, deyir, gözləyin hələ qoy bir nəfər də gəlsin. Bir nəfər də gəlir, bundan da soruşurlar, bu da ki, ancaq işlətlə məşğuldurlar, zinanla, çirkin işlərlə falan. Bunu da yola salırlar, gedir, dördüncü adam gəlir, ondan soruşurlar ki, bu şəhərin əhalisi nə cürdür? O da cavab verir ki, bu şəhərdə mən ancaq abidlər gördüm, alimlər gördüm, elmlə, ibadətlə məşğuldurlar, bu işlərlə məşğuldurlar. Bunu da yola salırlar, gedir, müdrik şəxsdən soruşurlar ki, biz indi şəhərə daxil olaq, yoxsa yox, yəni biz bilmədik axı bu şəhərin əhalisi nə cürdür? Müdrik şəxs də cavab verir ki, hər kəs öz nəfsi istəyinə, öz meyillərinə uyğun gəlib öz dostlarını seçir, tapır və o ancaq onu görür, ondan başqa bir şəxs görmür. Bu hekayənin içində əslində iki dənə mesaj var. Biri elə danışdığımız mesaj deyil ki, hər kəs öz xasiyyətinə, meylinə, nəfsinin istəyinə, fitrətinin tələbinə uyğun insanlarla dostluq edir. İkinci tərəfi də budur ki, bir kəndin, bir şəhərin əhalisini, bir ölkənin əhalisini dəyərləndirəndə hər kəs öz meylinə uyğun seçdiyi dost yoldaşlığına uyğun dəyərləndirməməlidir. Bir şəhərin, bir cəmiyyətin əhalisi yaxşı da ola bilər, pis də ola bilər, abid də ola bilər, zalim də ola bilər və s. günahkar da ola bilər. Bu danışmanın məqsədi bu idi ki, yəni hər kəs öz meylinə uyğun, öz istəyinə uyğun, xasiyyətinə uyğun şəxslərlə uyğunluq olduğuna görə. Həzrət Əlidən belə bir hədisə var ki, hər kəs öz oxşarına tərəf meyl edər. Əhsən, əhsən. Hər kəs öz oxşarına uyğun şəxsə doğru meyl edir. Ki, bu mövzuda kifayət qədər hədislər də var. Əksəriyyəti də təəccüblüdür ki, əl-əl-əsəlamlandır. Və İslamın da baxışı dostluq barəsində bizə göstərişi budur, insanlara göstərişi budur ki, o insanlarla dostluq eləyə insan ki, o insan, o dost insanı yolundan azdırmaya, əqidəsi düz ola, dostluğu əbədi ola, bu insanlara da alimlərlə, Əhl-i Beyt əleyhissalamla, Allahın dostları ilə dost olmaq. Ki, dini terminlərdə də biz baxırıq, dost sözü bir neçə mənada işlənib hədislərdə, Quran ayəsində bəziləri. Məsələn, bir yerdə gəlir rəfiq mənasında, rəfiq, yoldaş, dost ki, bir ayədə buyurur Allah-u Teala, bir neçə dəstə şəxsi sayır ki, əgər kim Allaha hidayət, daha doğrusu doğru yola hidayət olsa, o Allahın nemət verilmiş şəxsləri ilə birlikdə olar. Allahın nemət verdiyi şəxslər də ayədə buyurur ki, peyğəmbərlərdir, salihlərdir, şəhid və yaxud şahidlərdir və siddiqlərdir, doğrusular. Onlarla olar və ayənin ardında buyurur ki, sonunda və həsünə ulaikə rəfiqə. Bunlar nə gözəl dostlar, nə gözəl yoldaşlar. Bir növ insanları yönəldir həmin istiqamətə. Bir yerdə gəlir dostun adı Sədiq və yaxud Səduq. Elə Siddiq də gedir ki, bu da doğruçu olanlardır həm danışığında, həm də rəftarında. Bir yerdə gəlir Vəli. Vəliyullah da gedir, məsələn, Allahın dostu. Vəli bir neçə mənası var, bir mənası da dost deməkdir ki, Allah bir növ insanları vəlilərlə dost olmağa dəvət edir ki, belə deyək, Ələ innə əvliyə Allah, la xəvfun əleyhim və la hum yəhsənun. Agah olun, bilin ki,
Allah'ın dostları üçün nə bir qorxu var, nə bir kədər var, hüzün var. Niyə görə qorxuları yoxdur? Ona görə ki, onların dostu Allahdır. Bir yerdə vəli gəlir, bir yerdə sədu gəlir, sədiq gəlir, bir yerdə sirdaş gəlir. Sirdaş, yəni sir saxlayan. Məsələn, cəmiyyətdə elə bu cürdür ki, insan bəzən olur, dərdini valideyninə deyə bilir. O bəzən olur ki, elə bir müşküldür, elə bir dərd ki, valideyninə deyə bilmir, qardaşına deyə bilmir, bacısına deyə bilmir, tanışına deyə bilmir, amma dostuna deyə bilir. Bəzən belə şeylər də olur ki, dosta da sirdaş deyilir. Bir yerdə də gəlir Qur'an-ı Kerimdə xəlil. Xəlil də dostu ki, Həzrət İbrahim Peyğəmbər də bu adla daha da məşhurdur ki, bir gün gəlirdi, daxil olurdu evinə, evində qapısını bağlayıb getmişdi. Evinə daxilində gördü bir kişi əyləşib, soruşdu ki, sən kimsən və icazəsiz bu evə daxil olmuşsan, kimdən icazə almışsan? Dedi, bu evin, bu mülkün sahibindən. Elə o dəmdə, üç dəfə ki, bu cavabı verdi, o dəmdə başa düşdü ki, Həzrət Cəbraildir qonaq gələn. Və gəlişinin də səbəbini bildirdi ki, Həzrəti Cəbrail məni Allah Taala göndərib yer üzərinə ki, Allahın dostunu cəmiyyətə tanıtdıram. Allahın dostunu seçsəm cəmiyyətə tanıtdıram. Həzrət İbrahim soruşdu ki, nə gözəl, kimdir o Allahın dostu ki, mən istəyərdim ki, mən də onu tanıyam, ömrümün axırına qədər onun xidmətində dayanam. Həmin vaxtda Həzrəti Cəbrail buyurdu ki, o dost, o seçilmiş sənsən, ay İbrahim. Həzrət İbrahim şükür elədi və səbəbin soruşdu ki, niyə görə bu qədər insanların içində yalnız mən? Dedi, Allah səndə bir xüsusiyyət ki var, ona görə səni özünə dost seçib. O da bundan ibarətdir ki, nə qədər çətinliyə düşsən belə, əl açıb insanlardan dilənmirsən. Yalnız Allahdan istəyirsən, hətta müşkillərin həllini, hətta hər bir çətinliyi də belə. Ona görə Allah Taala səni özünə dost seçdi. Dost orada xəlil. Ərəb dilində xəlil mənasında gəlir ki, bir neçə dənə də adları var ki, elə mən biləm bu qədər kifayət edir. Bəli, çox gözəl açıqlamalar verdiniz. Hətta bir hədis yadıma düşdü İmam Sadiq əleyhissalamdan dostluğun meyarı haqqında sual verəndə İmam əleyhissalam belə buyurmuşdur ki, heç kimi üç şeydə sınamamış dostun bilmə. Bir, deyir, onu qəzəbləndir, bax, gör o haqqdan batilə keçir, yoxsa yox. İkinci, mal dövlət və səfərə çıxarkən. Çox gözəl açıqlama verdiniz. Dostluq haqqında dostluğun sərhədləri varmı? Bəzən insanlar elə başa düşür ki, dostluq dedikdə o qədər yaxın olmalıdır ki, sanki pərdələr aradan getməlidir. Dostluğun sərhədləri nələrdir? O da çox gözəl sualdır. Mən bu suala bir, iki, üç hədis desəm, öyle hədisdə dostun sərhəddi barəsində açıqlama verilir. İmam Cəfər Sadıq əleyhissalam buyurur ki, dostluğun sərhədləri var. Və açıqlayır, sadalayır, bir neçə məqama toxunur. Dostluğun sərhədləri var. Kim onların hamısına və yaxud bəzisinə malik olsa, həqiqi dostdur, əsl dostdur. Yox, onlardan heç birinə layiq olmasa, malik olmasa, həmin şəxsdən uzaq olun. Və sayır, sadalayır. Birincisi budur ki, dostun səninlə zahirdə və batində eyni olsun. Həm aşkarda, həm də batində, gizlində səninlə eyni olsun. Zahirdə bir cür, batində başqa cür olmasın. İkincisi budur ki, sənin abruvi, sənin heysiyyətivi, öz abru, öz heysiyyəti bilsin. Üçüncüsü budur ki, var dövlət və məqam onu sənə qarşı, onun sənə qarşı münasibətini dəyişməsin. Burada hər iki tərəfdən söhbət gedir. Birinci tərəf bu tərəfdir ki, ola bilər şəxs özü var dövlət sahibi olsun, baxsın görsün onun münasibəti buna əvvəlkindən dəyişəcək yoxsa yox. İkinci tərəf budur ki, dost özü var dövlət sahibi olsun, məqam sahibi olsun, görsün yenə də buna qarşı, dosta qarşı münasibəti dəyişəcək yoxsa yox. Və dördüncüsü budur ki, əlindən gələn hər bir köməyi səndən əsirgəməsin. Və beşinci barəsində buyurur ki, beşincisi bütün bu dörd dənə ki saymışdıq, beşincisi bunların hamısını özündə cəmləyəndir. O da bundan ibarətdir ki, hər bir çətinliklərdə səni tənha qoymasın. Dostluğun sərhədləri barəsində İmam Sadıq əleyhissalam bu cür buyurur və aralarında dostların hər bir cəmiyyətin fərdinin ki, İslam dini
hüquq təyin edib. O cümlədə də dostların da arasında hüquq təyin edib. İmam Səccad əleyhissalam bu barədə buyurur ki, dostun haqqı nədir, hüququ nədir? Onunla mehriban və insafla rəftar eləmək. Və eləcə də sənə hörmət etdiyi qədər, sənin hörmətini saxladığı qədər onun hörmətini saxlamaq, hörmət eləmək. Heç bir yaxşılıqda çalışasan ki, dost səni qabaqlamasın. Hətta qabaqlasa da, onda yaxşılığın əvəzini tezliklə ödəyəsən. Yaxşılığın əvəzini tezliklə çıxasan və imkan verməyəsən ki, səndən qabağa düşsün. Bacardığın qədər o səni sevdiyi qədər sən onu artıqlaması ilə sevəsən. Əgər günah etmək qərarında olsa, gücün çatan qədər onu günahdan çəkindirəsən. Və onun üçün hər zaman rəhmət və məhəbbətin mənbəyi olasan. Onun əzabına səbəb olmayasan. Bu da dostların bir-birinin arasında olan hüquqları. Dəlilə salam buyurur ki, heç bir dosta, heç bir dostla naşükür olsa da belə əlaqəni kəsməyəsən. Çünki dostun haqqı qalıb insan boyunda. Neçə illərdə dostluq edirsən, bəzən görürsən, müəyyən xüsusiyyətləri var, müəyyən günahları ki var, onu səndən ayırır. Bacardığın qədər qoymayasan, onu günahdan çəkindirəsən. Hətta deyim, naşükür də olsa belə, sən dostluğu onunla kəsmə ta axıra qədər ki, amma bacardığın qədər onu doğru yola hidayət eləyəsən, doğru yolda qalsın. Niyə görə? Çünki dostlar, əleyhissalam yenə buyurur, dostlar müxtəlif bədənlərdə bir dənə ruhdurlar. Elə bir dənə cəmiyyətdirlər. Bu insanlardır, bu insanların ruhu bir dənədir. Ki, əleyhissalam bunu buyurur. Və o cəhətdən insanın boynunda haqqı qalır. O şair deyir, səhvələməmsə Sədi Şirazidir. Deyir, Adam oğlu üzvüdür bir bəşərin, üzərində dayanmış bir peykərin. Bir üzvə dərd gətirərsə ruzigar, o biri üzvlər də tutmaz qərar. Qəlbində dost ağrısına yoxsa qəm, layiq deyil adın qoyula Adəm. Əgər insansansa, Adəmsənsə, dostsansa, onda gerək dostun acısı da sənin acın olsun. O günah eləyirsə, elə bir özün günah elədi. Çalışasan onu günahdan çəkindirəsən ki, o səhv yolda olmasın. O bir təmsil var, ibrətli bir təmsil deyir. Bir gün qarışqa görürlər ki, çox tələsik gedir. Soruşurlar qarışqadan ki, hara gedirsən? Deyir ki, uzaq bölgədə adını deyir, məsələn, filan meşədə yanğın baş verir, mənim də orada dostum var. İstəmirəm o da orada yansın, gedirəm onu xilas eləməyə, köməkli eləməyə. Deyirlər qarışqa ki, sən buradan bir neçə aya bəlkə çatarsan ora. Niyə görə bu daha bu zəhməti çəkirsən ki? Deyir, mən də bilirəm onu ki, çox gec gedib çatacağım ora. Amma bu addımı atıram ki, bu işi görürəm ki, heç olmasa mən yola çıxdım. Mən cəhd elədim dostumu xilas eləməyə. O deyir, bir dəfə yanacaq. Amma mən deyir, bu işi görməsəm, mən ömür boyu yanacağım. Məni deyir, vicdan əzabı yandıracaq. Ona görə mən bu işi görürəm. Dostlar gerək bu cür olsun. Bu təmsil də olsa çox ibrətli bir təmsil. Hətta baş vermiş hadisələrdən biri döyüşdə, müharibədə. İki dost olur, əskərlər bir-birindən dost olurlar, səngərdədirlər. Düşmən tərəfdən də güllə yağış kimi yağır. Dostlardan biri səngərdən çıxır, da qəzəblənir, səngərdən çıxır, düz düşmən istiqamətində bir neçə addım atanda təbii ki, da güllə yağışı kimi yağır, vurulur. Düşmən gülləsinə tuş gəlir, bir neçə dənə güllə bədənində deyir və bir neçə metrdə səngərdən aralı düşür. Yıxılır yerə. Yıxılanda bu dostu qaçmaq istəyir, səngərdən çıxmaq istəyir, komandir yapışır əlindən, tutur ki, sən hara gedirsən, nə iş görmək istəyirsən, daha getməyə ehtiyac yoxdur, daha bilirsən də belə baş verdi, öldü. Yəni, mənim dostumdur. Deyir, yox, getsin, sən çıxsan, sən də öləcəksən. Bu, komandirin başı qarışanda çıxır. Çıxır və surətlə çatdırır özünü, başını alır dizinin üstünə. Bir müddət keçir də komandir özü də çıxa bilmir. Qayıdır gəlir, güllə də dəymir buna. Qayıdıb gələndən sonra komandir deyir buna ki, ölmüşdü, deyir ki, bəli, ölmüşdü. Gör, qəmli haldadır. Deyir, mən sənə dedim də getmə, onsuz da gec getdim. Deyir, yox, getməyinə dəyərdir. Deyir, niyə görə? Deyir, çünki mən ki, çatdım onun son nəfəsində,
bir kəlmə dedi mənə ki, ömrümün axırına qədər bu bəs eləyər mənə. Dedi, nə dedi? Dedi, mənə dedi ki, bilirdim gələcəksən. Bilirdim gələcəksən. Bu kəlməni ki, mən deyil, aldım ondan, getməsəydim, mən deyil, ömür boyu vicdan əzabı çəkəcəydim. Yəni, dostluq bu cürdür, yoldaşlıq bu cürdür ki, insan, əgər bir nəfərlə dost olursa, sözümüzün əvvəlində qeyd elədiyimiz kimi, hansı cəhətdən olur olsun, istər fitrətin istəyinlə, istər meyilləri ilə, istər nəfsi ilə, əgər dostlu olurlarsa, bu dostluğu geri qorusunlar, saxlasınlar aralarında və təbiidir ki, saydığımız sərhədləri ilə, hüquqları ilə bir yerdə. Bəli, az öncə Həzrət Əlidən qəşə bir hədis dediniz, insan dostunu göstər, deyim kimsən. Hətta Həzrət Peyğəmbərdən hədis var ki, insan dostunun dinindədir. Bəli. Biz İslam dini nəyə görə deyir ki, hamı ilə dostluq etmək olmaz və belə desək, sağlam əqidəyə malik olmayan şəxslərə dostluq etməyin zərərləri nələrdir? Deməli, bu dostluğun sərhədləri barəsindəki danışdıq, ümumiyyətlə insan dost olmazdan əvvəl bir neçə şeyə diqqət eləməlidir. Birinci bunu düşünməlidir ki, mən bu şəxslə dost oluram. Ortada nə meyar var ki, mən bu şəxslə dost oluram? Dostun seçimində. İkincisi budur ki, mən bu şəxslə dost olandan sonra dostluğumu hara qədər davam edə bilərəm? Üçüncüsü budur ki, mən dost olandan sonra həqiqi dost kimi ta axıra qədər bunu saxlaya biləcəyəmmi? Bir neçə məsələyə diqqət eləməlidir. Və birincisi budur ki, insan baxmalıdır ki, sağlam əqidə sahibidirsə, mən onunla dostluq eləyə bilərəmmi, eləsin. Yox, sağlam əqidə sahibi deyilsə, ki, sizin də dediyiniz kimi insan öz dostunun dinindədir, təbiidir ki, dostluq əgər arada möhkəm olsa, bu bağ möhkəm olsa, bu hədisin mənası bu cür anlaşılır. Əgər bağlıq olsa, dost bəzən çətinliyə düşəndə ki, məcburdur ki, günah eləsin, bu çətinlikdən çıxsın, öz dostundan köməklik istəsə, dost dostuna görə gerək bu günaha geçsin. Ona görə Həzrət buyuruyor ki, insan öz dostunun dinindədir. Yəni, o neynəsə, təbiidir ki, rahatlıqla insanı günaha apara bilər. Əqidəsi düz olmayan insanla dostluq eləmək, Allah Quran-ı Kərimdə buyuruyor ki, bir növ qadağa eləyir və nəticəsini də açıqlayır. Ayədə buyurur, ayə bu cürdür, qiyamət günü, həmin gün bəziləri öz əllərini həsrətdən, peşmançılıqdan çeynəyəcəklər və deyəcəklər, ey kaş mən Peyğəmbər yolunu tutub gedəydim. Ya veylata, leytəni ləm ətəxiz fulanın xəlilə, vay olsun mənə, kaş mən fulan kəslə dost olmayaydım. Niyə görə? Bu nəyə görədir? Nəyə görəsən Allah-u Teala buyurur ki, Ləqəd ədəlləni əni zikr, ya veylətə leytəni, bəğdə izcaəni və kənə şeytanı lil insanı xəzola. Çünki o, haq mənə gələndən sonra məni haq yolundan azdırdı. Mənim onunla dostluq eləməyim səbəb oldu ki, o filan kəs, o dost məni haqq yolundan azdırdı. Və kənə şeytan ilə insanı xəzula, şeytan insana qarşı, insanı xar eləyəndir, insana qarşı bu cürdür. Bir növ pis dost, əqidəsiz dost insanı şeytanın yoluna yönəldir. Ayə birbaşa ilə bunu çatdırır bizə ki, bu cür insanlarla dost olmayın ki, qiyamət günündə peşmançılıq olmasın. O şeirlərin birində var, deyir, mən səhv eləmirəmsə, Şeyx Nizaminindir. Pis dostdan uzaq ol, bacarsan əgər, bil dili altında gəzdirir zəhər. Təkcə bədənini çalırsa ilan, pis dost həm can alır, həm də ki ima. Şeirlərimizdə, ədəbiyyatımızda da var. Dost barəsində onu dedim ki, doğrudan çox şeirlərdə yazılıb. Pis dost, yəni əqidəsiz dostdan söhbət edir. Pis dost insanın bu dünyada müəyyən ziyanlar varsa, bunu bəzən göz yummaq olar, amma axirətini əlindən almasın.
bu cəhətdən Allah qadağan edir ki, həmin dostlarla, həmin insanlarla dostluq eləməyəsiniz. Bəli, hansı biz dostun zərərlərini danışdıq, qısa da olsa faydalarından, xeyirlərindən, bərəkətlərindən danışaq. İnşallah. Onu elə Həzrət Peyğəmbər sallallahu əleyhin bir hədisi ilə istəyərdim deyəm. Həzrət Peyğəmbər vurur ki, ən yaxşı dost o şəxsdir ki, onu görəndə Allahı yada salsın. Sən onu görməklə Allah yadına düşsün. Danışığı sənin elmini artırsın. Rəftarı axirəti sənin yadına salsın. Bu cür insanlarla, bu cür yaxşı xasiyyətli, yaxşı fəzilətli, mömin, yəni bu xüsusiyyətə malik olan insanlarla dostluq eləyəsən. İmam Sadiq əleyhissalam buyurur ki, dostlar üç cürdür, üç növdür. Kimlərlə ki dost olursan, bunlar üç hissəyə bölünür. Birincisi yemək kimidir ki, hər zaman ona ehtiyacın var. Kimdir? O ağıllı şəxsdir. Ağıllı şəxsə, müdrik şəxsə, müdrik dosta, hər bir şəxsin, hətta yemək kimi belə imam buyurur, dost, ehtiyacın var. İkincisi dərd kimidir. Hər zaman dərd verir insana. O da ağılsız şəxsdir. Və üçüncüsü də dərman kimidir ki, o da müdrik şəxsdir. Hər zaman insana nəsihət eləyir, doğru yol göstərir, məsləhət verir, insanı bir növ çətinliklərdən, əyri yoldan xilas edir. Bu cür insanlarla dost olmağı bizim dinimiz göstəriş verir. Hətta bunun əksini də deyim, İmam Həsən əleyhissalamın nəsihətlərindədir. Vurur ki, axmaq insanla dost olma. Niyə görə? O sənə xeyir vermək istəyər, amma nə edər? Ziyan verər. O bir təmsil də var idi, bir nəfər ayınla dostluq eləyir. Neçə illərdir bunlar dostlar, bir gün istihavadır, yatmaq istəyir, yorğundur. Yatdığı yerdə milçək də çox olur. Deyir, dostuna ki, dostumsan da, mən yatıram bu milçəkləri buradan qov, mən istirahat edeyim. Bu yatır. Bunda başının üzərində o qədər milçək olur ki, ayı yorulur milçəkləri qovmaqdan. Deyir ki, yaxşı olar ki, bu yığılsın hamısı bir yerə, belə bir dənə daşı götürüm, vurum, bir dəfəlik olsun da milçəklər də qutarsın, mənim də işim tamamlansın. Elə yığılır hamısı bunun başının üstündə bir yerə, daşı götürür, vurur, bir də bir təhər eləyir də həmin şəxsi dostunu. Deyir, axmaq insan da elə bu cürdür. İnsana yaxşılıq eləmək istəyir. O ayının nəzərində yaxşılıq eləməkdir. Yaxşı insanlarla dost olasan, axmaq insanlar olmasın, yalancı insanlar olmasın, əqidəsiz insanlar olmasın. O insanlar ki, elə hədisdə deyildiyi kimi, insana axirəti yada salır, danışığı insanın elmini artırır. Bəli, hansı Quran-ı Kərimdən ayə dostluq haqqında danışdınız. Bəzi ayələrdə buyurulur ki, qiyamət günü Allah dostundan başqa, Allaha görə olan dostluqdan başqa bütün dostlar bir-birindən ayrılar. Nə üçün dünyada ölümə gedən belə insanlar var ki, bu dostluq haqqında qiyamətdə onlar bir-birindən ayrılırlar, amma Allaha görə olan dostluq isə daim əbədi qalır. Çox gözəl, çox gözəl. Bir neçə dənə də əlavə mən istəyərdim oradan deyim, ayələr istəmirəm deyim, ayələrdən çıxarışlardır ki, məsələn, bu dünyada bir-birinə dostlar insanlar. Siz deyən kimi də bəzən ölümə hətta gedirlər. Amma qiyamət günündə ta ölənə qədərdir. Qiyamət səhnəsində o ayələrdə var ki, elə bir dəhşətli, qorxulu, vəhşətli bir səhnədir ki, orada ana öz övladını, qardaş qardaşdan qaçacaq, ana öz övladını atıb qaçacaq. Dost-dostdan qaçacaq və s. bu ayələr, hədislər var bu cür. Bu dünyada yaxşı bir-birləri ilə dost idilər axı. Orada qohumluq əlaqələri kəsildiyi kimi dostluq əlaqələri də kəsiləcək, amma hansı meyyar əsasında dostluq ediblər, o qalacaq. O bir ayədə Allah-u Teala qeyd edir onu. Düşmənçiliklər bu cür olacaq. Məsələn, dostun antonimi düşmənçilikdir də. Bu dünyada dostlar qiyamət günü bir ayədə gəlir ki, bunlar bir-birinə gəlib orada düşmən olacaqlar. Bu dünyada dostlar o dünyada qiyamət günündə bir-birlərini soruşmayacaqlar. Bir ayədə belə buyurur. Bu dünyada dostlar o biri dünyada hətta bir-birlərini lənətləyəcəklər. O həddə gəlib çatacaq. Bu dünyada dostlar qiyamət günündə bir-birlərindən qaçacaqlar. Burada dostlar o biri dünyada öz günahlarını bir-birinin boynuna atacaqlar.
ki, mən bununla dost edim, bu məni yoldan çıxartdı, öz günahını istəyəcək, ona yükləsin. Burada dostlar orada bir-birlərindən bezarlıq eləyəcəklər ki, belə bu cür ayələr var, Quran-ı Kerimdə Allah Taala vurur. Yaxşı, hansı dostlar bəs qalacaq? Onların dostluğu qiyamət günündə də davam eləyəcək, özü də çox gözəl olacaq. O dostlardır ki, Quranda Allah Taala buyurur, Əl-əxillâ-u yevmə-izin bəğzuhum li-bəğzin əduv. Dostlar həmin gün bəziləri bir-birləri ilə düşmən olacaqlar. İlləl-müttəqin, yalnız təqvallardan başqa. Aha, məlum olur ki, deməli, bu dünyada dostluğun meyarı təqva üzərində qurulsa, o dostluq əbədi olacaq. Ta qiyamət günündə də bir-birindən ayrılmayacaqlar. Hətta Allah Taala həmin ayənin ardıcına buyurur ki, ya ibadi, ey mənim bu cür olan bəndələrim, təqva əsasında dostluq quran bəndələrim. Ya ibadi, la xaufun aleykumul yavm və la antum təhsənun. Bugün sizin üçün nə bir qorxu var, nə də bir kədər var. Elə yer üçün buyurur Allah Taala bu ayəni ki, orada təbii ki, qiyamət günü qorxudan ibarətdir bir hissəsi. Amma bu insanlar üçün qorxu yoxdur. Bunlar orada da hətta bir-birlərini alacaqlar. Deməli, təqva mühüm bir məsələdir. Təqva İslam dininin mühüm özül məsələlərindən biridir ki, hər bir şey bir növ təqvanın üzərində qurulub. Təqva vasitəsilə insanın duaları qəbul olur. Təqva vasitəsilə insan çətinliklərdən xilas olur. Təqva insanı gümanı gəlmədiyi yerdən xilas eləyir. Təqva bir dənə azuqədir. Ahirət azuqəsi, təqva bir dənə libasdır ki, zirəhdir insanı günahlardan qoruyur və s. və ilə axır. Deməli, təqva əsasında qurulan dostluqlar bu dünyada qaldığı kimi ta əbədi olaraq ahirətdə də qalacaq. Allah-u Teala bizləri təqva əsasında, Allahın göstərişləri əsasında qurulan, cəmiyyətdə qurulan dostluqları nəsib eləsin. İnşallah, Hazret. Çox sağ olun, təşəkkür edirik. Çox gözəl mövzuları toxundunuz, faydalı məlumatlar verdiniz və minnətdarıq ki, dəvətimizi qəbul edib gəldiniz. Allah razı olsun sizdən, Allah müvəffəq eləsin. Sonda İmam Rıza əleyhissalamın gözəl bir kəlamı ilə verilişimizi tamamlayırıq. İmam əleyhissalam belə buyurur. Allah'a itaət yolunda sənə kömək edən şəxs ən yaxşı dostundur. Sağ olun, gələn görüşlər edin.